Gecə saatlarında Zaqatalladan Bakı istiqamətində hərəkətdə olan sərnişin avtobusu qəzaya uğrayıb. Bu barədə sosial şəbəkədə məlumat yayılıb. Hadisə nəticəsində avtobus xəndəyə düşüb. Ağdamda minik avtomobil velosipedlə hərəkətdə olan 15 yaşlı uşağı vurub, hadisə rayonun Quzanlı qəsəbəsində qeydə alınıb. 2009-cu il təvəllüdlü Hüseynli Vüsal Ramil oğlu velosipedlə yolu keçmək istəyərkən 90UX771 dövlət qeydiyyat nişanlı Mercedes markalı minik avtomobil onu vurub. Qəza nəticəsində müxtəlif dərəcəli xəsarətlər alan Vüsal Hüseynli Ağdam rayon mərkəzi xəstəxanasına yerləşdirilib. İlkin tibbi yardım göstərildikdən sonra vəziyyəti ağır olduğundan Bərdəyə aparılıb. Faktla bağlı araşdırma aparılır.